TikTok tərketbacları fotoların paylaşılması üçün TikTok Photos adlı sosial şəbəkə təqdim etməyə hazırlaşırlar. Bu barədə Zesp Android portalı məlumat yayıb. Android və iOS sistemlərində işləyən qurğular üçün əl çatan olacaq yeni sosial şəbəkənin Instagramın rəqibinə çevriləcəyi zəiy bildirilir. TikTok Photosun web versiyasının olub-olmayacağı eləcə də buraxılış tarixi hələlik açıqlanmayıb. Qeyd edək ki, keçmiş Amerika Birləşmiş Ştatları prezidenti Donald Tramp TikTok'u ölkəsinin milli təhlükəsizliyinə təhdid adlandırmışdı.